الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد dersimiz devam ediyor büyük kitaplar büyük günahlar kitabından İmam-ı Zehebi'nin büyük günahlardan hesap olmanın biri de büyük günahlardan hesap olmanlardan biri de dünya için ilim öğrenmek ve ilmi gizletmek ne demektir bu? İnsan elmi öğrenir, Kur'an-ı Kerim okumağı öğrenir, sadece öğrenmeyle məktedi, dünyavi gelirdi. Ya atsan kazanmaqdır veyahut onu okuyup pul kazanmaqdır. İnsan hadisleri ezberleyir, olabilsin ki, kimse bağlamaqdan ötürü, kimlese mübahisaya girmekten ötürü. Kiməsə münaqişədə söhbətdə qalib gəlməkdən ötürü. Və yaxud ona desinlər ki, buna çox hədis əzbərləyir. Və yaxud əzbərləyir ki, yarışlara girsin, əzbərlərdə iştirak eləsin və əvəzində uçsa pul alsın. Məqsədi sadəcə bu olur. Və yaxud da İslamı izhar eləyir ki, zəkat götürsün. Müslümanların malından, beytul maldan ona pay bölünsün. Bəli, İslam dinini ona göre öğrenir bəzi insanlar. Böyük günahlardandır. İslamı dünya mənfəətləri için öğrenmek. Ve həmçinin elmi ixlasla öğrensen belə onu gizletmek. Elmi bəyan eləməmək böyük günahlardan hesab olunur. Bu ünvandan belə çıxır ki, elmi öyrənməmək tərk eləmək böyük günahlardandır. Və həmçinin öyrənib bəyan eləməmək o da böyük günahlardandır. Elmin fəziləti çoxdur. Elm dedikdə şərəi elm nəzərdə tutulur. Allahı tanımaq, Peyğəmbəri tanımaq, İslam dinini tanımaq elmi. Allah-u Teala Qur'an-ı Kerimdə buyurur Fatir Suresinin 28. ayəsində İnnəmə yaxşallaha min ibadihil uləmə. Allahdan həqiqətən alim olan Allahı tanıyan qulları qorxar. Ona görə İslamdan çox məlumat verənlərə, suallara cavab verənlərə, fətva verənlərə sadəcə onlara deyilmir alim. İslam dində alim elminə əməl edənlərə deyilir. Sadəcə fiqhi bablardan və yaxud müxtəlif insanların çoxuna çatmayan elmlərdən xəbər verənə sadəcə əməlsiz şəkildə ona alim deyilmir bu ayətə görə. Allah'tan həqiqətən alimlər qorxadır Allah-u Teala. Məlumdur ki, Allah'tan qorxmaq Allah'a itaat eləmək deməkdir. Allah'ın haramlarından çəkinmək deməkdir. Həqiqətən əsl alimlər də onlardır. Allah'ın halal və haramlarını öyrənənlər və onu insanlara öyrədənlər bəyan eləyənlər ixlasla. Başqa bir ayətdə Bəqərə surasının 159. ayəsində Allah Teala buyurur: "İnnellezîne yektumûne mâ enzelnâ minel beyyinâti vel hudâ min ba'di mâ beyyennâhu lin-nâsi fi'l-kitâbi ulâike lanhumullâhu ve lanhumul lâ'inûn." O kəslər ki, biz indirdikdən sonra ayətləri, haqqları insanlara bəyan etdikdən sonra gizlətərlər, insanlara bəyan eləməzlər haqqı özləri bildikləri halda. Onları Allah Teala lənətləyər və bütün yer üzündə olan lənət edənlər də onları lənət eləyər.
Peygamber sallallahu aleyhi ve sellem buyurur. Kim elmi Allah için öğrenmesi bir elmi dünyadan bir pay almak için öğrenirse o cenneti görmeyecek. Ne de onun iyini duymayacak. Başka bir hadis-i Peygamber sallallahu aleyhi ve sellem buyurur. Üç kez kıyamet günü en birinci hesaba çekilecek. Beşeriyetten. Onlardan birincisi alim olacak. İkincisi mücahit. Üçüncüsü ise çok sadaka veren. Bu alim de hemen o kişilerden de ilmi öğrenip, hakkı bilip, emeli terk edenler, bıraktı insanlara beyan edenler, elemeyenler. Neye göre? Çünkü öğrenecek. Ve Allah-u Teala ondan meksedini soracak. Ve o diyecek ki, bunu senin rızan için öğrendim. İnsanlara beyan etmek için öğrendim. Allah-u Teala ona diyecek ki, yalan değilsen. Sen öğrendin ki, sana alim desinler. Yani sen dünyavi bir maksat için hemen elimi öğrendin. Ve ona göre sağ o da değildi. Ve sonra emrolunacak. Üzüste cehenneme sürtlenecek. Ve hemçinin Peygamber sallallahu aleyhi ve sellem elimi öğrenmekten ötürü veyahut cahillerin içinde özünü tutmaktan ötürü alimleri bağlamaktan ötürü öğrenenleri bu yolla elimi Peygamber sallallahu aleyhi ve sellem cehennem ehli olduklarını haber verir. Başka bir hadiste Ebu Davud'da ve Tirmizi'de ve bin Mâcid'e gelen hadiste Peygamber sallallahu aleyhi ve sellem buyurur. Men su'ile an ilmin feketemehu ulcime yevmel kıyame bilecami min nar. Hadis sahih hadistir. Peygamber sallallahu aleyhi ve sellem der, kim bir ilim hakkında soruşularsa ve hemen o bildiğini gizletirse ahirette kıyamet günü cehennemden olan yüyenle yüyenlenecektir. Böyle. Onu herkes tanıyacak. Ağzına geçirilen yüyen kim, onun ağzına da yüyen geçirilecek. Onun ağzını yüyen yandıracak. Dilini, ağzını eritecek. Bütün insanlar bilecek ki bu elmi gizleten iyidir. Başka bir hadiste Peygamber sallallahu aleyhi ve sellem Müslim'de gelen hadiste buyurur. Allahümme inni e'udu bike min ilmin la yenfa. Ey Allah'ım, fayda vermeyen ilminden sana sığınırım. Bəli, əməl olmayan elm və yaxud əməl eləyib başqalarına bəyan edilməyən elm faydasız elm hesab olunur şəriətdə. Ona görə Peygamber s.ə.v Allaha sığınır fayda verməyən elmdən. Başqa bir hədistə, Tirmizdə gələn hədistə Peygamber s.ə.v buyurur. Mən təalləmə ilmən li ghayrilləh أو أراد به غير وجه الله فليتبوأ مقعده من النار. Kim Allah'tan gayrisi için öğrenirse bu şeriatı, bu dini veyahut öğrenmesinden maksadı Allah'ın rızası değil, başkasının rızasıdır. Cehennemden yerini hazırlasın der Peygamber sallallahu aleyhi. Başka Abdullah bin Mes'ud'dan gelir ki der, men taallama ilmen lem ya'mel bihi لَمْ يَزِدْهُ اللّٰهُ اِلَّا كِبْرًا. Abdullah bin Mes'ud radıyallahu anh der, kim ilmi öğrenirse ona emel etmezse onun öğrendiği ilim ancak onun kibirini artırır. Onun öğrendiği ilim ancak onun kibirini artırır. Hilal ibn-i Ala rahmetullah der ki, talabul ilm şedid, ilm talep etmek çetindir. Ve hifzuhu eşeddu min talabihi. Ve ilmi ezberlemek, onu talep etmekten daha çetindir. Ve el amelu bihi eşeddu min hifzi. Ve ona amel etmek, talep etmekten de ezberlemekten de daha çetindir. Ve selametu minhu eşeddu min el ameli bihi. Ve amel ettikten sonra da onu ihlasla koruyup saklamak,
elmi tələb etməkdən də, əzbərləməkdən də, əməl etməkdən daha çətindir. Bəli. Və həmçinin İmam-ı Zəhəbi saydığı böyük günahlardan biri də nəmmamlıq, söz gəzdirmək, insanlar arasında fitnə fəsad yaymaq üçün. Allah-u Teala Kur'an-ı Kerim'də buyurur: La tubtilu sadaqatikum bil menni vel əzəb. Fəqərə surəsi 264. ayə. Allah-u Teala deyir ki, insanlara əziyyət verməklə, insanlara verdiyin şey minnət eləməklə verdiyiniz sədəqələri batil eləməyin. Ona görə baxırsan, insan sədəqə verdikdə, bir insana hörmət etdikdə, şeytan ikidə bir gözünün qabağına gətirir həmin şeyi. Və elə bir varianta səbəb olmaq istəyir ki, həmin o sədəqə verən onun başına qalxsın və yaxud ona əziyyət versin və yaxud ona minnət eləsin onun verdiyi şeyi batil eləməkdən ötürü. Başqa bir hədisdə gəlmişdir ki, səhih hədisdə, Müslimdə gələn Peyğəmbər s.ə.v. buyurur: Səlasətun lə yükəllimuhumullah və lə yənzuru iləyhim yəvməl qiyam və lə yüzəkkihim və ləhum əzəbun əlim. Üç kəs vardır, deyir Peyğəmbər s.ə.v. Allah s.ə.v. qiyamət günü onları danışdırmayacaq. Nə onlara rəhmət nəzəri ilə baxmayacaq, nə onları təmizə çıxartmayacaq və onları şiddətli əzab gözləyir. Deyir ki, topuqdan aşağı paltarlarını salanlar, birincisi. İspal geyinənlər. İkincisi, nəmmamlar. Üçüncüsü, varını satmaq üçün yalan yerə and içənlər. Başqa bir hədisdə Peyğəmbər s.ə.v. buyurur: Üç kəs var ki, Allah-u Teala onlardan nə nafilə namazları qəbul etmir, nə də verdiyi sədəqələri. Valideynlərinə qarşı çıxanlar, insanlar arasında nəmmamlıq edənlər və qədəri inkar edənlər. Həmçinin İmam-ı Zəhəbi saydığı böyük günahlardandır İnsanı lənətləmək və yaxud lənət sözünü işlətmək. Yersiz yerə böyük günahlardandır. Peyğəmbər s.ə.v. Buxari və Müslimdə gələn hədisdə buyurur: Lə'nul mü'mini kəqatlihi. Mü'mini lənətləməyin günahı onu öldürməyin günahı kimidir. Ona görə insan dilini qorumalıdır. Ola bilsin ki, ağzından çıxar. Başqa bir hədisdə Peyğəmbər s.ə.v. buyurur, Buxarədə gələn hədisdə: Sibəbul muslimi fusuq və qitəluhu kufrun. Müsəlmanı söymək fasiqlikdir, günahkarlıqdır. Müsəlmanı öldürmək isə küfürdür. Yəni, insanı İslamdan çıxardan küfür deyil də, ondan aşağı hesab olunan küfürdür. Peyğəmbər s.ə.v. Müslimdə gələn hədisdə, başqa bir hədisdə buyurur ki: Lə yəkun lə'anunə şüfə'ə və lə şühədə yəvməl qiyamə. Lənətkarlar, lənət edənlər, dilini lənətə öyrədən insanlar qiyamət gününə şəfaət verməyəcəklər, nə də şahidlik. Başqa bir hədisdə Peyğəmbər s.ə.v. buyurur: Lə tələ'anu bilə'nətilləh və lə biğadabilləh və lə binnar. Bir-birinizi Allahın lənəti ilə lənətləməyin. Nə Allahın qəzəbi ilə bir-birinizi müjdələməyin. Deməyin, Allahın qəzəbi gəlsin sənə. Və yaxud da bir-birinizi cəhənnəmlə lənətləməyin. Necə? Yəni, bir-biriniz Allah səni cəhənnəmə salsın deməyin. Başqa bir hədisdə Peyğəmbər s.ə.v. buyurur ki: Lə yənbəqi li siddiqin ən yəkunu lə'anə. Deyir, siddiqlərin, doğru insanların sifətlərindən deyil və yaxud onlara yaraşmaz, onlar lənət edənlərdən olsun. Yəni, dinli lənətə öyrədənlərdən olsun.
Başka bir hadiste Peygamber Hasan buyurur: "Leysel mu'minu billa'an ve la atta'an ve la fahişil bedi." Mümin o kəs deyil, lənət eləsin. Ve həmçinin insanların ətlərini yesin, insanların namuslarına, şərəflərinə toxunsun. Veyahut fahişəlik veyahut pis sözlər işlətsin. Mümin bu şeylərdən həqiqətən uzaqdır. Artıq Peygamber Hasan'ın bir kişiyi cəzalandırdı. O kişi ki, dəvəsini lənətləyir. Peygamber Hasan'ın deyir ki, sonra lənətlədikdən sonra veyahut kadınlardan biri dəvəsini lənətləyir və sonra həmin dəvəyə dəvəni işlədir. Özüyle götürür. Peygamber sallallahu aleyhi ve sellem deyir ki, onun üzerinde ne leşin varsa götür ve deveni terk elə. Ona göre ki deyir, deve lənətlənir. Ona göre hatta eğer o deve şehre yakınlaştıqsa insanlar o deveyi qovalayı bitirirdi. Taşlayarlardı, qovlayarlardı. Neye göre? Deyirlerdi ki, deve lənətlənir. Lənətlənmiş deve yakın getmeye. Ona göre insan heç kəsi lənətlənməməlidir. Heç bir məxluqatı ta həmin lənətlədiyi şey lənətə uyğun olmadıqca. Şeytanı lənətləmək olar. Misal üçün. İnsanların başına gələn çox musibətlərin səbəbi elə insanın dilidir. Ona görə gəl müsəlman dilini qoruyarsa artıq bütün problemlərdən və yaxud problemlərinin çoxundan canını qutarmış olar. Buna önəm verir Peygamber sallallahu aleyhi ve sellem. Bir hadiste buyurur: "Kim mənə zəmanət verərsə dilini qorumağa və iki qılçasının arasında olanı qorumağa, mən ona zəmanət verirəm" deyə cənnətə girməyə. Çətindir. Dilini qeybətdən, dilini yalandan, dilini ləmməmoxdan, dilini pis sözlərdən qoruyub, övratını isə haramlardan qoruyanlar sözsüz ki, həm dünyada, həm ahirətdə xeyrə uğrayanlardır. Allah sağlığını istəyirəm ki, bizi imanlı qullarına etsin. Allah sağlığını dilərəm ki, bizə elm öyrənməyə rahatlandırsın. Allah sağlığını dilərəm ki, bizə öyrəndiyimiz elmə əməl etməyi, sonra isə onu başqalarına öyrətməyi nəsib eləsin. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi əcməin.